Finlandiyanın Helsinki şəhərindən Hindistanın Navaşeva limanına göndərilən ilk konteyner blok qatarı ölkəmizin ərazisinə çatıb. Şimal-cənub nəqliyyat dəhlizinin ilk konteyner blok qatarının yükü isə kağız məhsullarıdır. Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizi ilə ilk konteyner blok qatarının operatorları EJD Logistika, Azərbaycan Dəmir Yolları Konteyner MMC və Tarkib Transkodu. Qatar Astara-Azərbaycan, Astara-İran sərhəd keçid məntəqəsi vasitəsilə İran ərazisinə daxil olduqdan sonra Hindistanın Navaşeva limanına çatdırılacaq. 32-40 futluq konteynerdən ibarət blok Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin iştirakçı ölkələrin operatorların əməkdaşlığı nəticəsində həyata keçirilən pilot layihədir. Nəticələrdən asılı olan olaraq dəhliz üzrə blok qatarların hərəkəti mütəmadi olacaq. Bu konteyner qatarının əsas üstünlüyü ondan ibarətdir ki, transkontinental uzun məsafəli blok qatardır. Bu ölkəmizin transit potensialının artırılması istiqamətində çox önəmli rol oynayır. Əsas üstünlüyü ənənəvi dəniz yolu ilə müqayisədə 2 dəfə tez getməsidir. Marşrutun ümumi uzunluğu 8500 km məsafədir və 8500 km məsafəni 22-23 gün ərzində qət etməyi planlaşdırırıq. Bu da ənənəvi dəniz yolu vasitəsilə daşınan konteynerlərin Süez kanalından keçməklə 45-50 günə çatdırılmasını nəzərə alsaq, 2 gün tez deməkdir. Konteynerlər yükləmə üçün Finlandiyaya göndərilən Azərbaycan Dəmir Yolları konteyner şirkətinə məxsus olan dəmir yolu platformaları ilə daşınır. Konteynerlər multimodal üsulla dəmir yolu, avtomobil və gəmi vasitəsi ilə daşınaraq Navaşeva limanına çatdırılacaq. Dəniz yolu ilə daşımadan fərqli olaraq bu dəhliz üzrə konteyner blok qatarı tranzit müddətini xeyli qısaldacaq.